Ərniyul şəhərinin 2 saylı ictimai məktəbinin şagirdləri ana dilinə həsr olunmuş tədbir keçirdilər. Şagirdlər gürcü piyesləri, rəqslərlə və mahnılarla çıxış etdilər. 14 aprel ana dili günü 1990-cı ildən qeyd olunur. Mən səmimi qəlbdən 2 saylı ictimai məktəbin rəhbərliyinə, müəllim və şagird kollektivinə bizə bu cür gözəl bir gün hədiyə etdikləri üçün minnətdarlığımı bildirirəm. Bugünkü gün sevgi dolu günüdür. Ana dili gününün qeyd edilməsi Gürcüstanda çox önəmlidir. 1978-ci il 14 aprel tarixində dövlət dili haqqında edilən dəyişikliklərə qarşı Tbilisidə tələbə manifestasiyası başlayır. Dəyişikliklərə görə Gürcüstan Respublikasında Gürcü dilinin dövlət dili statusu ləğv olunacaqdır. Gürcü dilinin vacibliyi haqqında danışsaq bizi çox uzaqlara aparar. Gürcü dilinin ana dilinin önəmliliyini bugün şagirdlər öz gözəllikləri ilə səmimi qəlblə nümayiş etdirdilər. Mən bugünkü gün üçün məktəbin direktoru Şorena xanıma və məktəbin müəllim və şagird kollektivindən təşəkkürümü bildirirəm. Manifestasiya nəticəsində Gürcü dilinin dövlət dili statusu qorundu. Kalak Marneulis nömer. Bugün Marneuli şəhərinin 2 saylı ictimai məktəbində ana dili gününə həsr olunmuş tədbir keçirildi. Bizi dəvət etdiklərinə görə məktəb direktoruna minnətdarlığımı bildirirəm. Bizim müəllim və şagird kollektivi ilə bərabər bu cür tədbirlərdə iştirak etməyimiz bizim üçün böyük şərəfdir. Bugün bizim məktəbimizdə Gürcü dili günü qeyd etdik. Bugün ölkəmiz üçün, xüsusilə də çox milliyyətliliyi ilə seçilən Marneuli şəhəri üçün çox önəmlidir. Məktəb şagirdlərimiz müxtəlif nömrələrlə çıxış edərək hər kəsin bayramını təbrik etdilər. Seçki məntəqə komissiyasının üzvlərinin seçim müsabiqəsi davam edir. 22-ci seçki dairə komissiyasına gəldikdə isə dairə hər məntəqəyə 6 üzv seçib. Seçki dairə komissiyası birinci iclasda 90 seçki məntəqəsinin hər birinə 6 üzv seçdi. Partiyalara gəldikdə isə Gürcü Arzusu Partiyası hər məntəqəyə 3 üzv və Tənbərvərlər Alyansı bir neçə məntəqəyə artıq üzvlərini təyin edib. Qalan partiyalar isə hələ seçki məntəqəsinə üzvlərini təyin etmək üçün müraciət etməyib. Onlara verilən vaxt hələ bitməyib. Ümid edirik ki, onlar da öz üzvlərini təyin edəcəklər. Xatırladaq ki, Marneuli bələdiyyəsində 2019-cu ilin 19 may tarixində növbədən kənar mer seçkisi keçiriləcək. Seçkilərdə 90 seçki məntəqəsi açılacaq. Hər məntəqədə isə 12 komissiya üzvü olacaq. Buradan 6-sını dairə, 6-sını isə partiyalar, siyasi subyektlər seçəcək. Marneuli bələdiyyəsinin Alget kəndinin uşaq bağçasında içməli su layihəsi həyata keçirilir. Layihənin həyata keçirilməsi üçün yerli büdcədən 42 min lari ayrılıb. Uşaq bağçalarının və məktəbə qədər təhsil müəssisələri məsələləri Marneuli bələdiyyəsi rəhbərliyində çox aktualdır. Biz bu istiqamətlə mütəmadi çalışırıq. Alget Sadaqlı kəndində uşaq bağçası inşa edildi. Saymerlo kəndində isə bitmək üzrədir. Alget kəndinin uşaq bağçasına gəldikdə bağça içməli su ilə yetərli qədər təmin edilmirdi. Bundan irəli gələrək qərara gəldik ki, bağçanın öz içməli suyu olsun. Bunun üçün yerli büdcədən 42 min lari ayrılıb. 200 yetirməsi olan Alget uşaq bağçasını içməli su problemi narahat edirdi. Uşaq bağçasının menedjeri Turac İbrahimovanın açıqlamasına görə bağça bu vaxta dək içməli su ilə özəl şirkət tərəfindən təmin edilirdi. Alget uşaq bağçası 2018-ci ilin oktyabrından açıldı və biz burada 200-ə qədər uşağa tərbiyə veririk. 5 qrupumuz var, Gürcü, Rus və Azərbaycan dilli qruplardır. Biz əvvəllər içməli su ilə bağlı biraz qıtlıq çəkirdik. Belə ki, içməli suyumuzu özəl şirkət bizi təmin edirdi içməli su ilə. Amma bu vəziyyətimizi görən bizim mərkəzimiz qərar verdi ki, bizim özümüzün suyumuz olsun. Bağçanın özünün suyu olsun və qərar verildi ki, tender elan olundu və qalib şirkət artıq 15 gündür bizim bağçamızın həyətində su deməli su ilə bağlı işlər aparır. Burada quyu yaranacaq və su filtrasiyadan keçəcək və bizim uşaqlarımız təmiz suyu təmənnası olaraq həmişəlik
içə biləcəklər və biz istifadə edə biləcəyik. Bizim içməli su ilə bağlı biraz qıtlıq var idi, o da düzəlir. Amma texniki suyumuz həmişə onsuz da olub. İsti, soyuq su bağçamızda var. Bizim bağçamız Avropa standartlarına cavab verir. Hal-hazırda 80 metr quyu qazmışıq. Quyunun dərinliyi 150 metr olmalıdır. Uşaq bağçasına içməli su veriləcək. Mən bir valideyn kimi deyə bilərəm ki, bağçamız açılandan bizim bağçamızda içməli su var idi, ancaq özümüzün bağçamızın həyətində yox idi. Buna görə də bağçamıza təzə su çəkildiyinə görə, uşaqlarımız təmiz su içəcəyinə görə bir valideyn kimi çox sevinirəm. Sözü gedən layihə Alqet Uşaq Bağçasında bir neçə aya sonlandırılacaq. Mövcud problem yeni tədris ilinin başlanğıcında, yəni sentyabr ayında öz həllini tapmış olacaq.